Salam. Hər vaxtınız xeyir hörmətli xanımlar və cənablar. Sabunçu qəsəbəsində Bolmartla üzbəüz yeni açılan İşıqfordan 400 metr məsafədə əsas yoldan dayanacaqdan cəmi 100 metr məsafəsi olan 3 otaqdan ibarət orta təmirli evi çəkib sizlərə təqdim edirik. 2 sot torpaq sahəsinin üzərində inşa olunub, normal həyətyanı sahəsi var. Qonaq otağı. Ev ümumilikdə 3 otaqdan ibarətdir. Əsas yola dayanacağa cəmi 100 metr məsafədə yerləşir. Mətbəx tam yaşayışlı evdir. Qoşa daşla inşa olunub, şəxsi tikilidir. Yerdən kürsülü, paket dam, yataq otağı. Evin bütün pəncərələri öz həyətinə baxır. Evin ətrafına keçid etmək üçün yer saxlanılıb. İkinci yataq otağını gördük. Bu isə evin həyətyan sahəsi. Səliqəli səhmanlı evdir. Tam yaşayışlı kommunalları qaydasında, sənəd isə bələdiyyədir. Əsas yola dayanacağa cəmi 100 metr məsafəsi var. Qiyməti 72 min manatdır. Az miqdarda endirim nəzərdə tutulub.